Vətən savaşında yerlə bir olan ermənilərin qara günləri davam edir. Qarabağın bir hissəsindən qovulan bədnam qonşularımız indi də Zəngəzur üçün göz yaşı axıtmaqla məşğuldur. Ötən gün Azərbaycan ordusunun Zəngəzur ərazisinə 3,5 km daxil olması Tigranoidləri cin atına mindirib. Siz Bir Bax kanalındasınız. Diqqətiniz bizdə olsun. Keçən gün ölkəmiz üçün çox vacib və mühüm gün kimi yadda qaldı. Şuşada keçirilən Xar Bülbül Musiqi Festivalı günün əsas hadisəsi idi. Lakin gün ərzində Ermənistandan gələn xəbərlər az keçmədi ki, festivalı bir qədər unutdurdu. Gəlin baş verən bütün hadisələri və ordumuzun Zəngəzur ərazisinə girməyini geniş şəkildə bir-bir təqdim edək. Zəngəzurun Qaragöl deyilən ərazisində səhər saatlarında maraqlı hadisələr yaşandı. Yerli erməni mənbələri Azərbaycan hərbçilərinin böyük bir qrupunun Ermənistan-Azərbaycan dövlət sərhədini pozduğunu bildirdi. Səhər saatlarında Qaragöl ərazisində böyük təşviş yaşanırdı. Burada yerləşən 159, 160 və 161 sayılı erməni postlarındakı düşmən əsgərlər Azərbaycan hərbçilərinin sərhəd istiqamətində hərəkət etdiyini görür. Bu məqamda xatırladaq ki, sözü gedən ərazidə Rusiya sərhədçiləri xidmət etmir və bu zonanı Ermənistan ordusunun güya ki xüsusi təyinatlı zabitləri qoruyur. Əlbəttə, erməni yalanları nəzərə alsaq, bu məqam çox da inandırıcı gəlmir. Hər halda necə olur olsun, hansısa Aşot və ya Tigran sərhəddə keşik çəkir. Bir neçə dəqiqədən sonra Azərbaycan hərbçilərinin sərhədi keçdiyi Ermənistanın yüksək komandanlığına məruz edilir. Zəngəzur ərazisinin 3,5 kilometrliyinə qədər nüfuz edən Azərbaycan oğulları xəritələrlə müəyyən etdikləri məntəqələrdə çadırlar qurmağa başlayır. Ermənistan tərəfinin Zəngəzuru tərk etmək çağırışları isə hərbçilərimiz tərəfindən rədd edilir. Ermənilər Azərbaycan hərbçilərinə nəzarət edə bilmək üçün əraziyə hətta hərbi helikopterlər də qaldırır. Bir neçə saatdan sonra Zəngəzurun rəsmi şəxsləri əhalini sakitləşdirmək üçün müxtəlif yalanlar uydurmağa və bir-birilərinə zidd açıqlamalar verməyə başlayır. Zəngəzurun qubernatoru Melik Set Pogasyan ilk açıqlamada deyir: "Düşmən Sünik istiqamətində bir addım belə irəliləməyib. Onlar nəzarət məntəqəsi tikməyə gəlmişdilər, amma ərazidə azdılar. Dövlət sərhədində heç bir insident baş verməyib. Bu mümkün deyil, bunu mən sizə deyirəm." Lakin bizə düşmən deyən, üstəlik utanmadan Zəngəzuru Sünik adlandıran Pogosyanın yalanı tez faş oldu. Onun dediklərinin əksinə Görüş şəhərinin meri hər şeyi açıq-aşkar etiraf etdi. Erməni mer Aruş Aruşanyanın dedikləri isə belə oldu: "Azərbaycan hərbçilərinin bir qrupu Sevliç gölünü keçərək Ermənistan ərazisinə soxulublar və hal-hazırda bizim ərazilərdədirlər. Onlarla danışıqlar aparılır. İndiki vəziyyətə görə detalları açıqlaya bilmərəm, çünki danışıqlar davam edir." Daha sonra erməni mer Azərbaycan hərbçilərinin Zəngəzur ərazisində azması məsələsinə də aydınlıq gətirdi. O, Zəngəzurun qubernatoru Melekset Pagosyanın yalan danışdığını bəyan etdi. Qubernator Pagosyan kimi insanlar vətənlə bağlı olan məsələlərdə belə yalan danışmağa davam edirlər. Statın sonu. Axşam saatlarında isə Ermənistanın gündəmi çalxalandı. Artıq hamının dilində sərhəddə baş verənlər idi. Media barbar bağırmağa başladı. Bir sözlə ara qarışdı. Lakin hadisələrlə bağlı dəqiq məlumatı olan yox idi. Olayları nəzarətdən çıxdığını sezən başı bəlalı baş nazir, Dabanyalıyan ləqəbli Nikol Paşinyan təcili sürətdə Təhlükəsizlik Şurasının iclasını çağırdı. Paşinyan ölkəsinin generalları önündə uzun-uzadı çıxış edərək bütün olanlara aydınlıq gətirdi. İclasda Paşinyan hərbçilərimizin 3,5 km Zəngəzur ərazisinə daxil olmasını etiraf etdi. Yaranmış vəziyyət qəbul edilməzdi. Ermənistan bu durumla barışa bilməz. Lakin bizim başlıca məqsədimiz problemin diplomatik yolla həll olunmasından yanadır. Bu baş verməsə, başqa alternativlərə əl atacağıq, deyə Paşinyan əlavə etdi. Son cümləyə diqqətinizi çəkmək istərdik. Yoldaş Paşinyan başqa alternativlərə əl atmaq istəyirmiş. Yəni, belə desək, danışıqlar yolu ilə alınmasa, silah əl atacaqlarmış. Göründüyü kimi kifayət qədər gülünc açıqlamalardır. Ermənistan mediası məsələni əsas gündəmində saxlayaraq müxtəlif məlumatlar paylaşdı. Yerli mətbu orqanlar Azərbaycan ordusunun irəli çəkdiyi mövqələrdən geri çəkilmədiyini yazdı. Paşinyana düşmən mövqədə olan media qurumları danışıqlar nəticə verməyib,
sabah yenidən cəhd edəcəklər başlığı ilə xəbərlər tirajladı. Gün boyu diplomatik cəhdlərin ardı arası kəsilmədi. Əvvəlcə Ermənistan Xarici İşlər Naziri Ara Ayvazyan Rusiyalı həmkarı Lavrovla danışdı və Azərbaycanın əvvəlki mövqeyə qaytarılmasını xahiş etdi. Ardınca Rusiya Müdafiə Naziri Sergey Şaygu və Ermənistanın Müdafiə Naziri Vaqarşak Artunyan arasında da telefon söhbəti oldu. Rəsmi məlumata görə tərəflər Qarabağdakı Rus sülh məramlarının fəaliyyətini müzakirə ediblər, lakin Laçın-Gorus sərhədində baş verənlərin müzakirə edildiyi də istisna edilmədi. Mümkündür ki, Ermənistan telefon danışıqları ilə Ruslardan istədiyi dəstəyi almadı, çünki məsələ dövlət sərhədinin bərpasından gedir və bu məsələnin başa çatdırılması ilə bağlı Moskvanın vasitəçiliyi ilə şifahi razılaşma var. Göründüyü kimi, ermənilər yenə də əlayağa düşüblər. Azərbaycan ordusu isə iti addımlarla irəliləməkdə davam edir. Videonun sonuna gəldik. Videonu bəyəndinizsə, bir bax YouTube kanalımıza abunə olun.